Gömrükçülər daha bir uğurlu əməliyyat nəticəsində 213 kiloqramdan artıq narkotik vasitə heroinin ölkənin gömrük sərhədindən qaçaq malçılıq yolu ilə keçirməsinə cəhdin qarşısını alıblar. Belə ki, Cənub Ərazi Baş Gömrük İdarəsi Əməliyyat və Təhqiqat İdarəsinə daxil olan məlumat əsasında Astara Gömrük Postunda Azərbaycan ərazisindən tranzit keçməklə İran İslam Respublikasından Ukrayna Respublikasına kartof yükü aparan Azərbaycan vətəndaşının idarə etdiyi DAF markalı 07BJ293-07ZA294 dövlət qeydiyyat nişanlı yük avtomobili saxlanılıb və gömrük yoxlaması tətbiq edilib. Sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük orqanına bəyan edilməli hər hansı predmetin, o cümlədən narkotik və psixotrop maddələrin olmadığını bildirsə də, kinoloji xidmət iti xüsusi işarələrlə avtomobilin qoşqusuna reaksiya verdiyindən yük boşaldılıb. Təkrar yoxlama zamanı xidməti it 577 ədəd kisədə olan təzə kartof yükünə yenidən reaksiya verdiyindən əsaslı yoxlama aparılıb. Nəticədə 119 ədəd kisədə örtücü mal qismində istifadə olunmaq məqsədi ilə yığılan kartofların arasından ümumilikdə 962 ədəd kartof formasına salınmış oval formalı bağlamalar aşkar edilib. Baxış zamanı bağlamalarda preslənmiş halda ümumilikdə 213 kg 241 gram spesifik qoxu ilə müşayiət olunan açıq qəhvərəngli narkotik vasitə heroinin olduğu məlum olub. Faktla bağlı araşdırma aparılır.